إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين اللهم لا علم لنا إلا ما علمتنا وعلمنا بما ينفعنا وزدنا علما Aziz ve mühterem kardeşlerim, hamınızı cennet ehlinin birbirine olan salamıyla selamlayarak Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu diyorum. Mühterem kardeşlerimiz, kardeşlerim, biz bugün Zilhicce ayının 8'inde hacın ilk gününde burada Mina'da toplanmaktayız. Mühterem kardeşler, bu öyle bir uca makamdır ki hakikaten Müslüman bu makamın hakikatini harada durduğunu güzel şekilde dərk eləse, mənə elə gəlir ki hiçbir saniyesini, hiçbir dəqiqəsini, nəinki saniyesini hiç boş keçirmək ümidində olmaz. Ayşə radiyallahu anhədən rivayet var ki, müminlerin qiyamət günü həsrət çəkəcəyi şeyler olacaq cənnətdə. Onların zikirsiz keçirdikləri vaxtları. Allah bəzən insanın dərəcəsini qaldırmaq üçün, özünə insanı yaxınlaşdırmaq üçün insana səbəblər göstərir. لِمَنْ شَاءَ مِنْكُمْ اَنْ يَسْتَقِيمُ Sizdən kim istəyirsə istifadə etmək, doğru yolda olmaq, onu etsin. Lakin insanın özü bəzən nankör olur və bəzən də Allah göstərən bu nemətdən istifadə edir. Əziz qardaşlarım, biz bura bugün İslamın 5 ərkanından biri olan həcc ibadətini əda etmək üçün toplanmışıq. Bunu Allah bizə nəsib etdiyinə görə Allah Taala xüsusi olaraq Allah Taala'ya xüsusi olaraq təşəkkür etməliyik. Minlərlə insanların, milyonlarla insanların gələ bilmədiyi, onlara nəsib olmadığı, onların bu ibadəti əda etməkdən aciz olduqları bir böyük bir əməli Allah Taala bizə rahatlaşdırmışdır. Daha doğrusu bu paltarı geyinərək, ehrama girərək bu müqəddəs torpaqda, bu mübarək məkanda Allah bizə nəsib eləmiş durmalı. Əziz müsəlmanlar, yəqin ki bunu açıq-aşkar hamı bilir. Dünyada insanların sayı get-gedə çoxalır. Eyni zamanda müsəlmanların sayı da çoxalır. Və insan müsəlmanların, dünya üzündəki müsəlmanların, bu torpaqlarda yaşamayan müsəlmanların arzusunun hədəfini gedib soruşsan, mənə elə gəlir ki, əksər insanlar həcc bu ibadəti əda etmək arzusundadır. Hətta tarix kitablarında gəlir ki, bir çox İslam alimləri olur. Həcin fəziləti, həcin əhkəmları, həcin rükunları haqqında kitablar yazıblar, onlardan sonra milyonlarla müsəlmanlar həci necə əda etmək lazımdır öyrənib, amma onların özünə nəsib olmayıb gəlmək. Və biz bugün bu mübarək bir ibadəti burada əda etmək üçün toplanmışıq. Abdullah ibn Omar radiyallahu anhu gözəl tövsiyə edir bu müqəddəs torpağa gələn insanlar üçün. Deyir ki, öz dövründən danışır. Əziz qardaşlarım, hicri tarixlə birinci əsrdən danışır. Daha doğrusu Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrinin bol olduğu bir dövrdən danışır. Sıx olduğu bir dövrdən danışır. Kitab və sünnə zərrə zərrə nöqtə nöqtə əməl olunduğu bir dövrdən danışır. Bu məqamda duraraq insanlara baxıb deyir ki, bura həccə gələnlər çoxdur, amma həccə eləyən insanlar azdır. Burada durarlar insanlar. Amma kim Peyğəmbərin gətirdiyi kimi həccə eləyər, kim başqasının gətirdiyi kimi həccə eləyər, məsələ buradadır. Əbu Dərdə radiyallahu anhu deyir ki, İnnəl arda lə tuqaddisul əşxas, İnnəmə yuqaddisul şəxsə əmələhu. Deyir, müqəddəs torpaq insanları müqəddəsləşdirmir.
insanı müqəddəsləşdirən onun əməlləridir. Bəzi insanlar düşünür ki, bu torpağa gəldi, bu müqəddəs torpağa ayağını bastı, o insan pak oldu. O insan müqəddəs oldu. O insan Allaha yaxın bir insan oldu. Ona görə əziz qardaşlarım, sahabələrin, sələf-ü salihin bu ümmətə etdiyi tövsiyələri insan unutmamalıdır. Onu əməllə yadda saxlamalıdır. Ona görə buna diqqət yetirin. Bu torpaqlarda əgər bir insan müqəddəs şəkildə qayıtmaq istəyirsə, burada ondan tələb olunan əməlləri gözəl şəkildə əda etməlidir. Əziz qardaşlarım, elm əhli həcc ibadətinə ömrü vacib bir kəlmə işlədirlər. Yəni, ömürdə bir müsəlmana bir dəfə vacib olan bir ibadətdir. İkinci dəfə Allah onu vacib eləmir. İbadətlər var, hər saniyə sən ona ehtiyacın var. O ibadəti tərk elədiyin gün səni dinin tərk eləyir. Tövhid kəlməsi. Daima bu ibadətin üzərində olmalısan. Tövhid kəlməsinin üzərində yetişməlisən. Tövhid kəlməsindən və içində əhadə etdiyi mənalardan bir saniyə belə ayrılmamalısın. Namaz ibadəti var, gündə 5 dəfə qarşılaşırıq. Zəkat var ildə bir dəfə, Ramazan orucudur ildə bir dəfə. Amma hac ibadəti ömürdə, əziz qardaşlarım, bir dəfə vacibdir. Ona görə bu ömrü ibadət çox səmərəli və faydalı olmalıdır. Nəyə görə, əziz qardaşlarım, Allah Taala bunu ömürdə bir dəfə vacib eləyib? Və yaxud da elm əhli, nəyə görə bunun, yəni ki, bir dəfə vacib olmağında böyük hikmətləri olduğunu deyib? Çünki həqiqətən bir insan, bir müsəlman ömründə bir dəfə də olsa Peyğəmbərin həcc etdiyi kimi və yaxud Peyğəmbər sallallahu əleyhi və səlləmi yönətdiyi kimi həcc eləyərsə, o insan həyatının qalan hissəsinə yetəri qədər dərslər və ibrətlər götürər, kifayət eləyər. Eləcə də Ramazan. İnsan Ramazanda imanını təzələyir, imanı artır və bəzi günahları tərk eləyir, elə ki, aciz olduğu şeylərini düzəltir, bir də zəiflədiyi zaman nəhayət başqa Ramazan gəlir. Bu da Allahın rəhmətindəndir. Başqa əməllərdə insan dünyaya qarışdığı zaman bəzən qəflətə düşür. Səhər durursan, səhər ibadətindən sonra ticarətin arxasındasan. Nəhayət unutduğun zaman, qəflətə düşdüyün zaman zöhr namazı gəlir və əsr namazı məğrib, beləliklə Allah xatırlayacaq. Bu, əziz qardaşlarım, cüz'i xatırlamaqlardır. Amma həyatda ibrət olası bu həcc ibadətində böyük faydalar var. İnşallah onu sizə biraz sonra, biraz təfsilatlı danışmağa çalışacaq. Əziz qardaşlarım, Allah Təala Quran-ı Kərimdə bəyan edib ki, bu ibadət vacibdir hər bir müsəlmana, həddi buluğa çatana, ağlı üstündə olub, azad olub bacarana və 6-cı şərtdə əgər qadındırsa, məhrəmnin olmasına. Yəni, hər bir müsəlman, həddi buluğa çatmış, ağlı yerində olan, azad olan, qadir olan və o bu şərtlər bir yerə gəldiyi andan etibarən o insana vacib olur, həcc ibadətini gəlib əda etmək. Əgər gəlməzsə, o insan böyük bir vacibi tərk eləmək qorxusu ilə qarşı-qarşıyadır. Böyük bir vacibi tərk eləməyin günahını daşımaq qorxusu ilə qarşı-qarşıyadır. Ona görə, əziz qardaşlarım, bu qorxuyu Peyğəmbər s.ə.v. bizə bir çox hədislərdə bəyan eləyib. Deyir ki, ey insanlar, həcc etməyə tələsin. Çünki bilmirsiniz, sabah başınıza nə gələcək. Yəni, sən, bu şərtlər səndə cəm olduğu zaman həcc etməyi gecikdirərsənsə, bil öldükdən sonra Allahın qabağında hesabın ağır olacaq. Mənası budur. Əziz müsəlmanlar, Allah Teala Quran-ı Kerimdə Al-İmran Suresinin 97-ci ayəsində buyurur, Əudu billəh minəşşeytanirracim Və lilləhi aləl-nəsi hiccül beyti mən istata'a iləyhi səbilə. Allah qullarına, insanlara vacib eləyib, öz evini gəlib həcc etməyə. Peyğəmbər sallallahu aleyhi və səlləm Abdullah ibn Omar'ın hədisində buyurur ki, Buniyəl İslamu alə xəms. İslam 5 dirək üzərində qurulmuşdur. İnsanın İslamını saxlayan 5 dənə dirək var. Onların biri də, əziz qardaşlarım,
həcc etməkdir. Və kitab və müsəlmanların etiqadı budur. Allahın kitabında və Peyğəmbər s.ə.v. sünnətində hökmü sabit olan hər bir ibadət tərki cəzalandırılırsa vacib hökmünə girir. Əziz qardaşlarım, həmçinin Peyğəmbər s.ə.v. Müslimin rivayət etdiyi Əbu Hüreyrə radiyallahu anhın hədisində buyurur ki, Əbu Hüreyrə deyil, bir gün Peyğəmbər s.ə.v. minbərə çıxaraq bizə xütbə verdi və dedi ki, ey insanlar, Allah sizə həcc etməyi vacib eləyib, həcc edin. Bir nəfər qalıqdı, dedi ki, ya Resulallah, hər ilmi 3 dəfə bu sualı təkrarlayır. Burada dayanaq. Birincisi, burada sahabələrin fəzilətinə işarət var. Sahabələr dində qaranlıq olan məsələləri etiqad etməzlərdi, ta onu günəş kimi parıltısını görmədikcə. Müsəlman da belə olmalı. Şübhəli şeylərdən çəkinginəm. Günəş kimi bir şey parlaq olmadıqca nə onu etmə, nə etiqad etmə, nə də çalış danışma. Sahabənin fəziləti var ki, bilmədiyi şey haqqında susmurdu, öyrənməyə çalışırdı. Və eyni zamanda özü ilə bərabər həmin sual içində olan yüzlərlə orada olan sahabələrin istəyinə çatmasına səbəb olur. Və burada əziz qardaşlarım, Peyğəmbər s.ə.v-in ədəbi də var ki, hər soruşulan suala yerindəkən cavab vermirdi. Çünki bəzən ola bilsin ki, insan sual verir, qəst eləmir. Və yaxud da insan qəst elədiyi sualı düzgün vermir. Amma bir insan eyni sualı 3 dəfə təkrarlayardısa, onda bilərdi ki, həqiqətən onun bəyanına onun ehtiyacı var. Ona görə müasir alimlərimizdən Muhammedin Əmin Əşşinqidi, Ədval Bəyanın sahibi, onun həyatını yazan alimlər elm əhli deyir ki, o ölənə kimi bu hədisə riayət eləyərdi. Daimi məclislərində bir sual 3 dəfə soruşulmadıqca cavab verməzdi. Və bəzən sualdan sonra biraz dayanardı, deyərdi ki, nə dedin? Görərdi ki, sual görən unudub artıq sualını, qarışdırardı. Bilərdi ki, sualda ciddi deyil. Ona görə, əziz qardaşlarım, burada bir çox faydalar var, lakin keçir əsas məsələyə. Deyər ki, arası hər ilmi 3 dəfə dedikdən sonra Peyğəmbər s.ə.v. deyir ki, xeyr, əgər bəli desəm, vacib olacaq və siz də onu bacarmayacaqsınız. Bu kəlmədən elm əhli faydalar çıxardır ki, İslam dinində qulun bacarmadığı bir şey vacib olunmuyor. Kim bugün dini ittiham eləyirsə ki, ona bəzi halal olan, haram olan şeylər deyəndə ki, o olmaz, bu olmaz, bu olmaz, bəs nə olar? Onda o zaman o insan yaxşı düşünməlidir ki, o sözü ilə həm Allahın kitabını, həm Peyğəmbərin hədislərini, qısacası Allahın nazir etdiyi şəriəti ittiham eləyir. Allah Teala əziz qardaşlarım, qulun bacarmadığı bir şey quldan tələb eləmir. Bütün şəriətdə olan əhkamlara, insaf gözü ilə baxsaq, bunların hamısı açıq-açıqar ortaya çıxar. Əziz qardaşlarım, bugün qardaşlar məndən tələb elədi ki, bu söhbətimiz sabahki əməlimizin ətrafında olsun. Çünki İmam Buxari, rəhməhullah kitab, səhih kitabında bab qoyub ki, Bəbul elm qabləl qavli vəl əməl. Elm babı əməldən və sözdən qabaq. Yəni, bir insan əmələ girməzdən qabaq və yaxud bir əməl danışmazdan qabaq lazımdır ki, həmin şey haqqında o insan biliyə olsun. Ona görə sabahki Arafa gününün əhkamları haqqında danışacağım. Elm əhlinin bu barədə bizlərə nə tövsiyə elədiyini onu sizlərə qısa şəkildə çatdırmağa çalışacağım. Əziz qardaşlarım, Arafa günü unutmayın. Həccin təməli sayılır. Peyğəmbər sallallahu əleyhi və səlləm hətta səhih hədisdə buyurur ki, "Əl-həccu Arafa." Həcc bütövlüyü ilə Arafadır. Buna diqqət yetirin. Və bir qaydanı unutmayın. Bunu həyatınızda adınızdan daha yaxşı əzbərləyin. Əməl Allah qatında böyük olduğu zaman, şeytanın hiləsi də həmin əməldən insanı yayındırmaq üçün çoxalır. Arafa günü görəcəksiniz, əziz qardaşlarım, gözünüzlə. Allah bizə göstərməsin. Göstərməsin, yəni, oradakı xurafətləri ki, hətta vaxtımız ona baxmaqla zayi eləyək. Amma məcburən o qədər xurafətləri görəcəksiniz ki, İslam nemətinə,
sünni olmaq nemətinə, Peyğəmbərin yoluna getmək nemətini özəl olaraq şükürün vacib olduğunu hiss edəcəksiniz. Ki, gəlib o yerdə kimlərlə keçirir vaxtını, kimi məhsi yoxmaqla keçirir, kimi deyib gülməklə, kimi qeybətlə, kimi yatmaqla, kimi də yeməklərin növrünün arxasındadır. Arafanın başından düşür, burada armut 5 riyaldır, orada 3 riyaldır, ticari tereli gəlir, oradan da gəlir, ora çatanda da avtobuslara cəmaat minmək vaxtı olur. Əziz qardaşlarım, şeytanın hiylələri insanı yayındırmaq üçün çoxdur. Ona görə el məhlinin bizlərə elədiyi tövsiyələri diqqətlə unutmayaq, xatırlayaq ki, sabahki əməlimiz inşallah faydalı əməllərdən olsun. Birinci el məhli tövsiyə edir ki, hər bir həcə gələn insan umumən və xüsusən də Arafa günü, ən böyük gün olduğuna görə, çalışsın əməllərini Allah rızası üçün etməyə. Bir insan deyə bilər ki, mənə riyə gəlmir, imanım güclüdür. Özümü riyadan qoruyası qədər elmim var. Mən deyərdim ki, sənin bu sözün xatadır. Deyərdim ki, bu sözün sənə vəsvəsədir. Mən deyərdim ki, sənin bu sözün riyanın müqəddiməsidir, qabağıdır. Əgər bəşəriyyətin içində Allahı ən çox tanıyan, Allaha ən yaxın olan, ən çox xeyri və şəri bilən və ümmətinə çatdıran Peyğəmbər s.ə.v. bu məqama gəldikdə dua eləyərdik ki, Allahumma, həccən lə riyə əfihə və ləsəmə. Ey Allahım, mənə riya olmayan həcc etmək nəsib edir. Əgər Peyğəmbər s.ə.v. həccində ona riya gəlməyindən qorxardısa, sən kim olursan da ki, əmin olursan ki, sənə riya gəlməz. Səndə elm var, iman var və s. ki. Qorxmalısan, əziz qardaşım. Bu qəlb vəsvəsə hər zaman vəsvəsə əlində oynaya bilər. Bu vəsvəsə ehtimal qəlbdə olduğuna görə adətən, Peyğəmbər s.ə.v. deyərdi ki, Yə müqəllibəl qulub, səbbit qəlbi alə dinik. Ey qəlbləri fırlatan, dinimi qəlbimi sabit elə dinində. Yəni, şeytanın hiləsindən uzaq elə, şeytanın fırıldağından uzaq elə, qəlbimə vəsvəsə verə bilməsin. Peyğəmbər s.ə.v. Allahın xas və xüsusi himayəsi ilə qorunurdu. Ona görə, əziz qardaşlarım, bu məsələyə diqqət yetirin. Riya məsələsinə. Səndən istəməsən də, istəsən də meydana gələ bilər. Özünə əmin olma, sənə gəlmir deyə. Amma inşallah vəsilələrdən istifadə edin. Sözü burada düşmüşkən deyim ki, məsələn, misal olaraq, bizim ən çox çalışacağımız şey Arafat günü zikir və dua olacaq. O zikir və duanı etdiyin zaman, orada özünüz adətən bunu görəcəksiniz, çalış insanlardan gizli olmağa çalış. Çalış, sənə göz çatmayan bir yerdə olasın. Çünki bəlkə ağlayırsan. Ola bilsin ki, sən böyük bir məqama çatdıqda sənə riya gələ. Böyle ondan birinin səni tanıdığını hiss elədiyin zaman qəlbinə gələ ki, bax, mən ağladığımı o görür, yəqin ki, mənə qarşı yaxşı zənnəyir. Və s. kimi. Ona görə, əziz qardaşlarım, ixlas məsələsinə diqqət yetirin. İxlas məsələsinə diqqət yetirin. İxlasın düşməni, birinci düşməni şeytandır. İkinci, əziz qardaşlarım, çalışın. Gec deyil. Həccə gəlməzdən qabaq Azərbaycanda olan elm tələbələrindən həcin əhkamlarını gəlməməzdən qabaq öyrənin. Gəldiyiniz zaman daima qafilə bahçesi olan insanlardan möhkəm yapışın. Hacla ilgili olan sualları soruşun ki, hətta bura gəldikdən sonra nəsə sizə mühim olan şeylər gizli qalmasın. Və biz bu danışdığımız şeylər dəfələrlə sizlərə çatdırılıb, danışılıb bu, yəni bilmədiyiniz bir şey deyil, amma bu təkrardır. Və adətən elm əhli Ata ibn Əbi Rabah 70 il həcdə fətva verir, hər il deyir ki, hər il minlərlə bilmədiyim şeylər ortaya çıxır. Hər il. Ona görə bu insan 10 dəfədə, 20 dəfədə, 30 dəfədə həcc eləsə, hər bura gəldikdə daima hər gün əməlini xatırlamaq zorundadır. Xatırlamalı da unudursa, məsafə uzun olduğuna görə ibadətlə ibadətin arasında. Ona görə, əziz qardaşlarım, hər günün əməli ilə ilgili nə varsa, onun hamısını öyrənin. Çünki qayıtdıqdan sonra həmin gün bir insan sənə filan əməlin olduğunu desə və sən də onu bilməmiş olsan, peşmançılığa çəkəcəksən. Ona görə, fayda etməməzdən qabaq, faydanı tanımalıyıq. Üçüncü, əziz qardaşlarım, elm əhlinin tövsiyə etdiyi ədəblərdən, xüsusən həcc ibadətində və umumən həcc ibadətində və xüsusən Arafada çalışın. İnşallah hamınız salihlərsiz. Salih insanlarla oturub durun.
onların əməlindən, əxlaqından, tərbiyəsindən, Allaha olan qorxularından istifadə etdiyiniz şəxslərin oturubdur. Bu çox mühim şeydir. İnsan dostundan çox təsirlənir, əziz qardaşlar. İnsan sevdiyindən çox təsirlənir. Peyğəmbər s.ə.v. sahabələri hətta bir gün imanlarından şübhələnirlər. İçlərində Əbu Bakır radiyallahu olmaq şərtində. Bir sahabə deyir ki, mən Peyğəmbərin yanına gələndə başqa insan oluram. Ailəm yanına gedəndə oğul uşağın içinə qarşıyanda başqa insan oluram. Düşünür ki, görəsən məndə riya var. Görəsən mən münafiqəm. Mən nə işdir bu başıma gəlib? Əbu Bakır deyir. O deyir ki, mən də eləyəm. Gedir Peyğəmbər s.ə.v. yanına hallarını şikayət eləmə. Peyğəmbər s.ə.v. deyir, elə deyil. Siz mənim yanımda olanda Allahı xatırlayırsınız. Hədis eşidirsiniz, ayət eşidirsiniz. Yaxşılığa əmr eşidirsiniz, pislikdən çəkindirmə eşidirsiniz. Zikirlə Allahı xatırlayırsınız, ona görə imanınız artır. Amma evə getdikdə, burada uşaq, orada arvat, burada yemək, burada orada bu, nisbətən bu şeylər olmadığına görə, olduğu yerdən daha aşağı səviyyədə olursunuz. Yəni bu təbii bir şeydir. Onu demək istəyirəm ki, əziz qardaşlarım, əgər sən bir qeybət edən bir insanın yanında otursan, o səni məşğul eləyəcək. Əgər gülməyə meyilli olan, boş-boş sözlər danışmağa meyilli olan insan yanında gedib otursan, bir saat, orada durasıq bir 7-8 saat inşallah. Bir saat, iki saat rədd eləyəcəksən, üçüncü, dördüncü saat sən də bir hissəsini onu danışacaqsın. Və yaxud da sigaret çəkir bir insan, o birisi gedir başqa-başqa günahları, yəni ki, tapdalayır. Buna görə hər kəs inşallah hamı burada salihdir. Elhamdülillah Rabbil Aləmin, hamının bir-birinə təsiri var. Eyni zamanda da yenə çalışın, ən, yəni ki, münasib gördüyünüz insanlarla ətrafında olun. Həmçinin, əziz qardaşlarım, bu sizə, bu tövsiyə bizə hamımız. Burada da lazımdır, ölənə kimi harada olsaq orada da lazımdır. Gözəl əxlaq sahibi olmağa çalışmalıyıq hamımız. Gözəl əxlaq, gözəl davranış və ünsiyyət sahibi olmağa çalışmalıyıq hamımız. Bəzən insan bunu qazanmaya bilir, əziz qardaşlarım. Yaşadığı mühitin fəsadda olduğuna görə, yaşadığı insanlarda əxlaqın az olduğuna görə bunu özündən dəf eləyə bilmir. Amma elm əhli deyir ki, əxlaq məsələsi iki qismə bölünür. Qazanılmış əxlaq və fitrətdən olan əxlaq. Biz burada qazanılmış əxlaqdan gözəl şəkildə istifadə edə bilərik. Salih insanların yanında otmaqla. Salih insanların yanında otmaqla. Onların davranışları, onların ibadətlərini özlərimizə, yəni ki, bu şeylərdə, necə deyək, onlara baxmaqla, onların şeylərinlə göstərdiyi əxlaqla, tərbiyə ilə bu şeyləri biz qazanmaq fürsətini əldə edə bilərik. Əxlaq, əziz qardaşlarım, bugünkü gündə müsəlmanlarda şikayət elinə məsələlərdən biridir. Elm var, iman var, ədəb, ibadət var, amma əxlaq yoxdur. Əxlaq məsələsi özəl İslam ümmətinə lazım olan məsələlərdən biridir. Ayşə radiyallahu anhədən soruşurlar, Peyğəmbərin əxlaqı nə idi deyən. Onlar bir şey nəzərdə tutururdu. Yəni, evə girəndə Peyğəmbər sazı necə davranırdı, evdən çıxanda necə davranırdı. Ayşə radiyallahu anhə deyir ki, siz Quran oxumursunuz mu? Biz oxuyuruq. Deyir, Quran-ı kərimdə Allah demirim ki, İnnəhu lə'alə xuluqin adim. Allah taala deyir, demirim ki, o böyük əxlaq sahibidir. Necə ki, Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbərin əxlaqı Quran idi. Quranın içində nə var isə Peyğəmbərin əxlaqı idi. Ona görə, əziz qardaşlarım, bir çox sahabələr sira kitablarında gəlir ki, Peyğəmbər onların gözündə ən nifir insan olub, ən çox nifrət etdikləri insan olub. Hətta təmənni eliblər ki, Peyğəmbəri öldürmək şərəfindən ayrılalar. Şərəf deyil bu, onların dilinə görə. Deyir ki, biz Peyğəmbərin üzünü və əxlaqını görəndə bildik ki, biz danışaq, biz dediyimiz insan deyilir. Əxlaq bizə lazımdır. Qardaşlıq arasında, yaşadığımız dövlətdə, hətta mindiyimiz avtobusda, ticarətdə şərikinlə, evində ailənlə, zövcənlə, övladlarınla, atan, hər kəsinin əxlaq lazımdır. Bu mühim məsələdir, möhtərəm qardaşlar. Peyğəmbər s.ə.v. bəzi hədislərdə bu əxlaqı xüsusiləşdirir dindən. Əxlaq dinin içindədir, amma əhəmiyyətinə görə xüsusiləşdirir. Peyğəmbər s.ə.v. deyir ki, İzə ətəkum mən tərdavuna dinəhu və xuluqahu fəzəvvücuhu. Sizdən birinizə elçi gələrsə, dinindən və əxlaqından razı qaldığınız birisi, qızınızı verin ona, evləndirin.
dininden ve ahlakından razı kaldığınız. Aslında ahlak dinin içindedir. Ama özelleştirir. Çünkü ahlak hayatta hoşbaxtlığın unvanıdır, aziz kardeşler. Burada hamımız insanıq, birbirimizin hakkına girə bilərik. Adətən istəsək də istəməsək. Avtobusla gedirik, ola bilsin sənin yerində oturmuşam. Və yaxud da ola bilsin minada bir adam sənin ayağına gəldi, bastı. Və yaxud çay içərkən üstünə nəsə töküldü. Çalışkinən ədəbli oldu. Çalışkinən səbirli oldu. Çalışkinən insanlarla o şəkildə davranmağa ki, hansı ki sən istəyirsən insanlar səninlə o şəkildə davran. Bunu qayda olaraq götürmək olar. Əziz qardaşlarım, Peyğəmbər sallallahu aleyhi ve sellem İmam-ı Tirmidinin rivayet etdiyi Əbi Zər radiyallahu anh hədisində buyurur ki, İttəqullaha və yaxud ittəqilləhə haythumə kuntə. Əbu Zərə deyir ki, harada olursan ol, Allahdan qorxkinən. Burada bir fayda var, əziz qardaşlarım, unutmamış onu sizə deyim. Diqqətlə qulaq asın. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, harada olursan ol, Allahdan qorxkinən. Bu göstərir ki, İslam dini hər bir zamana və hər bir məkana aid olan bir din. Yəni, sən həcdə Allahdan qorxub da, gedib məhərrəm ayında Allahdan uzaqlaşmayın. Burada tir-tir əsib də Allaha yalvarıb, ibadətləri yerinə yetirib də, buradan getdikdən sonra fasiqliyə meyil verməkinən. Harada olursan ol, Allahdan qorxkinən. Və hər bütün məkana da aiddir. Yəni, məscidə girdikdə gözəl axlaq, gözəl din sahibi olub, ticarətə girdikdə fasıqların fasıq olmaqına. Harada olursan ol, hansı məkanda olursan ol, hansı dövrdə olursan ol, Allahdan qorxmağa çalış ki, və ətbi'i səyyiətəl həsənətə təmxuha. Günah etdikdə savab əməl işləməyə çalış, o etdiyin günahı silsin. Və yaxud da o günaha siləsi bir əməl etməyə çalış. Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində belə şeylər var. Deyir, kim lətə və uzzaya and içərsə, yəni müşriklərdə belə bir şey var idi ki, hətta sahabələrdən baş verirdi kimlər təzə İslam'a girmişdi. O qədər müşriklərin bütlərini and içmişlər ki, bu dildə qəsd eləmədən hətta İslamdan sonra gəlirdi dillərinə. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm bir sahabədən eşitdən deyir ki, kim sizdən lətə və uzzaya and içərsə, onun kəffarəsi olaraq lə ilahə illallah desin. Bu bir misaldır. Yəni bir insan çalış, ey insan, günah etməyinə. Günah etdiyin zaman tövbə etkinə və onu kəffarəsi olan salih əməllər etməyə çalış. Yəni budur. Sonra hədisin arxasında gəlir ki, o xaliqin nəsi bi xuluqin həsən. Yəni insanların ən xeyirlisi Allah qatında insanların içində ən gözəl əxlaq sahibi olanıdır. Bu əxlaq, əziz qardaşlar, həqiqətən bir, iki dərsi, üç dərsi tamamlanası şey deyil. Və bu hər kəsin daha çox fikir verdiyi məsələlərdən biri olmalıdır. İbn-ül Qayyim rahmetullah Mədərc-i Səlkin kitabında gətirir ki, deyir, əxlaq insanın əqidəsidir. Əxlaq insanın dinidir və insanın əxlaqı inancına bağlıdır. İnsanın nə qədər inancı, nə qədər əqidəsi, nə qədər mənhəci sağlam olursa, o nisbətdə insanın əxlaqı o qədər gözəl olur. Əxlaqdır bu. Ona görə bəzən insanlar elə bilir ki, bu dinlə əlaqəsi olan bir şey deyil. Bunu elm əhli İbn-ül Qayyim rahmetullah Mədərc-i Səlkin kitabında həmçinin əziz qardaşlarım, səhif eləmirəmsə, Şeyxül İslam İbn Teymiyə Əl-Furqan kitabında bu məsələlərə toxunur. Hətta Peyğəmbər s.ə.v. insanları o qədər rəğbətləndirərdi ki, bu əmələ, tərbiyəyə, əxlaqa ki, onu başqa əməllərdən daha uca eləyərdi. Peyğəmbər s.ə.v. deyir ki, sizdən biriniz gözəl əxlaqı ilə gündüzləri oruç tutub, gecələri səhərə qədər ibadət edənin səviyyəsindədir. Yəni, bir insan gündüzləri oruç tutur, gecələri səhərə kimi təhəccüd namaz qılır. Bu insan nə qədər savab qazanırsa, gözəl əxlaq sahibi o qədər savab qazana bilir. Sonra, əziz qardaşlarım, həmçinin Abdullah ibn Amr ibn As marfu olaraq, hökmünü Peyğəmbər s.ə.və qaldıraraq ümmətə tövsiyə edir. Hədis hökmündədir bu. Deyir ki, فَمَنْ أَحَبَّ أَنْ يُزَحْزَحَ عَنِ النَّارِ وَيُدْخَلَ الْجَنَّةِ فَلْتَأْتِهِ مَنِيَّتُهُ وَهُوَ يُؤْمِنُ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ وَلْيَأْتِ إِلَى النَّاسِ الَّذِي يُحِبُّ أَنْ يُؤْتَى إِلَيْهِ. Deyir, sizden kim cehennemden uzaklaştırılıp cennete dahil olunmak, edilmek isteyirse,
Allah'la Allah'a ve ahiret gününe inanarak karşılaşsın. Yani Müslüman olarak can versin ve insanlarla davranılmak istediği kimi davransın. Hemşinin aziz kardeşlerim, Arafa günü en çok meşgul olmamız lazım olan meselelerden biri de zikirle, duayla, Kur'an okumakla, tekbir getirmekle, tehlil getirmekle meşgul olmaktır. Bizden talep olunan edeblerin biri de bu. Hemşinin bunun büyük bir faydası var. Yani adeten insan adeten Allah insanda dil yaradıbsa, mənası odur ki danışmalıdır. Ve bu danışmak da üç şeyden qırağa çıxa bilmez. Ya mubah olacak, ya din olacak, savab olacak, ya da günah olacak. Burada seni kazandıran ancak savab olan sözlerdir. Mubah olan da sen aleyhinedir. Çünkü vaxtın zayıdır. Ne savab ne günah yazılmasa da, ama bu məqamda sen aleyhinedir. Ona göre biz dilimizi zikirle, dua ile meşgul edemezsek, dilimizi tutabilmeyecek. Geybet girecek, nemimet girecek, faydasız sözler girecek, sonra peşman olacak. Allah Teala önce Kur'an-ı Kerim'de diyor ki, ey iman getirenler, Allah'ı çok zikir edeyim. Peygamber sallallahu aleyhi ve sellem Buhari Müslim'de gelen hadiste buyurur ki, ben kâne yu'minu billahi vel yevmil âhir, fel yekul hayran evle yasmud. Sizden kim Allah'a ve ahiret gününe inanırsa, ya hayır danışsın, ya da sussun. Ya hayır danışsın ya da sussun. Hemin günü, aziz kardeşlerim, Arafa günü. Bazı ilim ehli getirir ki, hatta mubah kelam, burada hayır kelimenin içerisine girmir. Aleyhine olanın içine girir. Çünkü mubah da danışsan senin aleyhine. Ama itlaqan değil. Umumi, yani ki bu mütləh şekilde değil ki, ayağını bastığın zamandan çıxana kimsen zikir eləsən. İnsan fitrətində bezmək var. İnsan fitrətində yorulmaq var. Ona göre Peygamber sallallahu aleyhi ve sellem bir sahabe gelir, deyir ki, ya Resulallah, nasihat elə. Peygamber sallallahu aleyhi ve sellem nasihat elir, edir, kurtarır. Deyir, ya Resulallah, nasihat elə. Peygamber sallallahu aleyhi ve sellem deyir, dayak. Sa'aten fesa'a. Bir saat nasihat, get biraz istirahat elə, sonra gel. Arxa arxaya olsa bezeceksen. Sen eləcə de istemediğin halda özünü məcbur eləsən zikirə, ola bilsin ki, ağzın burada zikirde ola, beynin de orada ticarette ola. Ona göre en hayırlı zikir ağızdan çıkanı kulağın eşitmesidir. Kalbin dərk edebileceği zikirdir. Bir balaca yorgunluk, bir balaca bezmek hissettinse mübah bir işle meşgul ol. Get mesela bir dostunla bir balaca söhbət ilə veya xud da get ne bileyim dəstəmaz al, get iki rəkat sünnet kıl ve sonra gel həmin. Ve çalışın həmin günü ibadetleri növləşdirin. Bir ibadet insanı bezdirə bilər, yora bilər. Yani illa da dua değil. Kur'an okuyun. Kur'an okudun, kurtardın. Lebbeyk Allahümme lebbeyk. Ondan sonra tekbirler getirin. O bitti. Gidin dua edin. Sonra zikir edin. Veyahut oturun. Başka namaz kılın. İbadetler növbe növbe oldukta insan adeten yorulmur aziz kardeşler. Hemçinin bize lazım olan edeblerden biri de başkalarına eziyet vermekten uzak olmalı. İster dilimizde, ister emelimizde. Bu iki yere bölünür, qəst edərək və qəst etməyərək. Bizdən tələb olunan əziz qardaşlarım qəst etməməkdir. İnsan birdən əsəbləşsə, birdən nəsə olsa çalışkinən, orada həmin məsələni çözginən. Burada sələflərin əməllərindən məşhurdur ki, onlar gələndə üzərində haqqı olan hər kəsdən halallıq alıb gələrlərdi. Bu onu göstərir ki, burada da eyni zamanda haqqına girdiyin hər kəsdən halallıq almalısın. Herkesin kimin hakkına girsen halallıq almalısın. Arafa ilə ilgili meseleler, aziz kardeşlerim, yani sabahın orada ne etmeliyiz? Veyahut da ne etmemiz bizim için daha yaxşıdır. Veyahut da Peygamber sallallahu aleyhi ve sellem ne edir ve neyi etmeyi tövsiye edir? Birincisi, ilm ehli der ki, müstehabdir. Beğenilir ki, Arafat'a gün doğandan sonra yola düşesen. Arafa buradan uzaqdır nispeten. Ve neyin ki uzaqdır, eyni zamanda yolda sıxlıqdır. Yolda maşınlar, gedən, gələn, yani sən təqdir elədiyin bir müddətdə çata bilmədi. Önəmli olan nədir? Bu, təbii ki, qafilə rəhbərlərinə aid olan bir şeydir. Çünki onlar da istədiyi kimi bəzən davrana bilmir. Buranın nizam, intizamı, qayda qanunları var, avtobus, nizam vs. kimi. Ona görə onlar
ne vaxt deyirlerse çalış o vaxt hazır ol yine. Hansı saatte deseler gecikmeden çalış hazır ol. Çünkü bir insan gəsdən gecikməsi başkalarının hakkına girmesi demek. Ona göre çalışın, sizlere verilen rehberler tarafından təlimatlara tereddüt etmeden riayet eləyəsiniz. İnşallah üzerinizde rehber olan kardeşlerin hamısı sizin için veya da sizden evvel özleri için ve sizlerin için düzgün hədd etmeniz için təyin olunan insanlar. Ve aziz kardeşlerim, gedərkən ve getdikdən sonra çalışın təkbirlər getirmeye. Allahu Akbar, Allahu Akbar, La ilahe illallah, Allahu Akbar, Allahu Akbar kebiran, Elhamdülillahi kefiran, ve Subhanallahi bukraten ve asila, Ecede labbeyk Allahümme labbeyk, labbeyk la şerike leke labbeyk, vesaire kimi duaları çalışın yol esnasında deye deye gidin. Ve hemçinin aziz kardeşlerim, elm əhlinin ettiği tövsiyelerden biri de, İnşallah bu şey, yani elmi olarak deyirəm bu məsələni, elmi olarak kalsın, ama əməli olarak inşallah onu tətbiq eləyəcək. Yani Arafaya girən bir insan qoyulan lövhələrin içərisində olmağından əmin olmalıdır. Yani sən Arafanın içərisindəsən, yoxsa kənarındasan. Bu şeyləri hacdan sonra çox eşidirik müəyyən kütləvi informasiya vasitələrində. Qayıtdıqdan sonra soruşurlar ki, biz lövhədən biz 100 metr kənardaydıq, dağın başındaydıq, dərədə oturmuşduq və s. kimi. Ona görə elm əhli bu məsələdə deyir ki, kim o qoyulan lövhələrdən içəridə durmağa mümkün olduğu zaman kənarda qalarsa, o insan Arafada durmuş hesab olunmur. O insanın hacı tamamlanmış hesab olunmur. Ona görə Arafaya girən insan o lövhələrin içərisində olmağa çalışmalıdır. Hara olursa olsun, haraya sen apardılarsa orada durmağa çalış. Çalışma ki, her hansı bir ibadet etmek için müəyyən məsafe kəsəsən. Bunun hamısı senin əleyhin olacak. Orada etdiğin her artıq davranış senin əleyhinə de orada. Ne mənada? O mənada ki, bizdə taqat məhduddur. Gücümüz, taqatımız məhduddur. Sən bir yere getdinsə, səni gün vuracaq, bədənində halsızlık baş verəcək və yeter ki de dua elə bilməcəksən. Səndən tələb olunan hara düşdünsə, hara sənin üçün təyin olunduysa, ora girdikdən sonra çalış tələb olunan əməlləri yerinə yetirəsən. Və bildiyimiz kimi, haccın bir ən əsas rükunudur. Haccın Arafada durmaq ən əsas rükunudur. Arafada durmaq isə, əziz qardaşlarım, şəriətlə zəvaldan sonra başlayır. Yəni, zöhr namazının vaxtı girdikdən sonra Arafada duruş vaxtı başlayır. Yəni, zöhrdən qabaq getdinsə, oradasan. Ama ibadetin vaxtı zöhrdən sonra başlayır. Yani Arafanın, Arafada olunan ibadetlerin səmərə baxımından başlancığı elm əhli deyir ki, zavaldan sonra o biri gün səhər namazına kimidir. Yani Peygamber s.a.v. hac Arafada olan şeyleri o vaxtdan sonra tətbiq eləməyə çalışardı. Ve bu da, bunu da deyim ki, yani Peygamber s.a.v. gün doğduqdan sonra buradan minadan çıxardı ve zavaldan bir az önce çatardı oraya. Zavaldan biraz önce çatar. Ona göre biz zavaldan önce de geçsek, neynesek gidip orada oturacak, istirahat eləyəcək ve çalışacak ki istirahatımız zavaldan qabaq olsun həmişe. En azından gidip zaval vaxtına çatası olsak, əsirdən qabaq olsun. Gidip orada dua zikirle məşğul olup olup əsirdən sonra yatmayın. Çünkü gün batana ne kadar yaxınlaşırsa, o kadar ərəfənin fəziləsi çoxalır. O kadar duanın qəbul olması, qəbul olma ricası çoxalır. Ona göre kim istirahat özünde zayıflik, yuxsuzluk hiç seylese, gedenle bir ilk növbədə istirahata çalışır. Həmçinin əziz kardeşlerim, orada olan əməllərimiz ilk ora çatdıqdan sonra çalışacaq ilk əməl olarak namazları əda edir. Günorta namazıyla əsr namazını. Bunları həm qısaldacaq, həm də cəm eləyəcək, cəm o təqdim. Yəni, əsri zöhrün vaxtında qılacaq bir əzənlə, iki iqamə ilə. Və orada yəni, daha həris olmalıyıq ki, əgər çətinlik deyirsə, hər cəmaat namazında mümkün qədər cəmaatın sayı çox olsun. Yəni, 5 yerdə 5 cəmaat qılınca, onları 2 yerə imkan daxilində, 3 yerə bölüb cəmaatın sayını bir imamın arxasında çox eləmək, fəzilət baxımından bu daha uyğundur, əziz qardaşlarım. Və həmçinin Arafa ilə ilgili olan məsələlərdən Arafada olan insan
veyahut hacde gelen insan. Oruç tutmağı mı efzeldi veyahut hemin günü oruclu olmaması mı efzeldi? İlm ehli bu barada izah verip, lakin Şeyhülislam İbn Teymiyye'nin İbnül Kayyim Rahimahullah'ın tercih ettiği, münasip gördükleri muasir alimler, burada olan alimler, eyni zamanda həmin fikri destekledikleri rey odur ki, yaxşıdır ki, həcdə olan insan Arafa günü oruç tutmasın. Hətta zikrə, duaya və ondan tələb olunan ibadətlərə taqatı daha geniş şəkildə olsun. Burada bir bəzi qardaşlar qatışdırır. Əfzəllə vacib məsələsidir. Yəni bir insan demək deyil ki, tuta bilməz, tutması haramdır. Tuta bilər. Amma fəzilət baxımından bunun oruclu olmaması daha yaxşıdır, əziz qardaşlarım. Və bu görəsən, rəydir, yoxsa bunda dəlil var. Dəlil var. Ummu Fadl radiyallahu anhə, Ummu Fadl bintul Harith deyir ki, Arafatda biz durmuşduq. Peyğəmbər s.ə.v. sahabələrin arasında söz yayılmağa başladı. Kimi deyir ki, Peyğəmbər s.ə.v. orucdur. Kimi deyir ki, Peyğəmbər s.ə.v. iftardadır. İftar edin. Bir ixtilaf çoxalanda, artıq cemaat bu məsələni şişirdəndə Peyğəmbər s.ə.v. deyir ki, Peyğəmbər s.ə.v. dəvəsinin belindəykən süd gətirməyini tələb elədi. Və südü dəvənin belində içdi. Bəzi elm əhli bu hədisdən fayda çıxardır ki, Peyğəmbər s.ə.v. südü dəvənin belində içməyində əsas məqsədi o idi ki, hətta uzaqda olanlar görsünlər ki, Peyğəmbər s.ə.v. oruc deyil. Hətta uzaqda olanlar, yəni ola bilsin ki, kimsə desin ki, mən görmədim, xeyr, hər kəs görsün. Deməli, əməl var burada, ona görə bu əməl, bu dəlil olduğuna görə elm əhli buna isnadən, buna etibarən oruclu olmamağı daha üstün görürlər. Amma bir insan həcə gəlməyibsə, ölkəsindədirsə, o insan üçün daha əfzəldir ki, Arafa gününün orucunu tutsun. Çünki hədis var, əziz qardaşlarım, Peyğəmbər s.ə.v. deyir ki, Arafa gününün, Müslimdə gəlir hədis, Arafa gününün orucunu tutmaq bir il keçmiş, bir il gələcək günahlarını bağışlayır. Bir günün orucunu, necə ki, Şeyxülislam İbn Teymiyyə deyir ki, sünnə oruclarında ən əfzəl ibadətdir. Ən sünnə oruclarında ən əfzəl oruc budur. Bir il keçmiş günahları, bir il gələcək günahlarını bağışlayır. İndi, bu ildə gəlir, o düşür həftənin 6-cı gününə. İxtilaf var cəmatın arasında ki, elm əhlinin bəzisi deyir ki, nə oruc olursa olsun, vacib deyilsə, 6-cı gündə düşərsə tutmaq olmaz. Bəli, məsələ bu cürdür, möhtərəm qardaşlar, elm əhlinin arasında ixtilaf var. Görməyənlər də var, görənlər də var. Görməyənlər də var, görənlər də var. İndi sual çıxa bilər ki, sən rəyin nədir bu məsələdə? Mənim rəyim odur ki, əziz qardaşlarım, yəni bu ilzamən deyil. İlzamən deyil. Mənim rəyim odur ki, hətta 6-cı günü olsa belə, burada olmayan insanlar həmin günün orucunu tuta bilər. Müəyyən qaydalar əsasında onlardan biri, əgər səbəb olan sünnə məsələlərində səbəb olan bir ibadətə nas gəlibsə, həmin gələn qadağanı ortadan qaldırır. Bu məsələdə də belə bir mövqey var ki, nə tutmayan tutana rədd eləməyə haqqı yoxdur, nə də o birisi o birisinə. Eyni həmin məsələ əsrdən sonra məscidə girən insanın namaz qılmaq məsələsi. Peyğəmbər s.ə.v. deyir ki, Lə salətə bə'dəl asri hətta təğrubə şəms. Əsrdən sonra gün batana kim namaz qılmaq yoxdur. Peyğəmbər s.ə.v. deyir ki, İdə dəxələ əhədikumul məscid fələ yəclis hətta yarka ərkətin. Sizdən biriniz məscidə girdikdə iki rəkət sünnət qılmamış oturmasın. Bir insan əsrdə girdikdən sonra qılmamağına da dəlil var. Ona görə bilirsiniz, bu məsələdə doğru rəy odur ki, elm əhli deyir ki, səbəb üzrə olan nafilələr həmin nəhidən çıxmaq üzrədir. Yəni, qəst olunan səbəbli olmayan nafilələri qılmaqdır. Tutaq bir adam əsrdən sonra gəlib, əlavə ibadət eləməsidir, deyir olmaz. Çünki Peyğəmbər s.ə.v. deyir ki, qılmayın, amma bir adam gəlir nafilə qılır, biz ona deyə bilmirik. Nəyə görə? Çünki deyir, Peyğəmbər s.ə.v. deyir bunu. Eləcə də bu, həmin məsələyə oxşar məsələdir. Peyğəmbər s.ə.v. 6-cı gün oruç tutma qadağan eləyibsə, Arafat günün orucunu tutmaq da o əmr eləyib.
Madem ki bu Allah'ın qədəridir, həmin gün, həmin günə gəlib düşür, bu məsələ də, yəni ki, kim istərsə tutar, kim istərsə tutmaz, amma tutmaq inşallah tutmamaqdan daha əfsəldir. Bu məsələ ilə ilgili, əziz qardaşlarım, yəni burada qani olmamağı, kiminsə haqqı var. Bu müəyyən rəy tutursan, sən haqqın var. Necə ki, bunu məsələnin ortasında deyirik. Həmçinin, əziz qardaşlarım, elm əhli gətirdiyi məsələlərdən biri də, həmçinin bu rəyi müasirlərdən Şeyx Abbad rəhməhullah dəstəkləyir. Və həmçinin, əziz qardaşlarım, Arafa günü çox mühim məsələdir. Çox mühim məsələdir, vallahi. Arafa günün səmərəsi elə buradadır. O gün insan, o qədər insanın içində durarkən, ahirətdə Allahın qarşısında duran günü düşün günü. Peyğəmbər s.ə.v. deyir, yuhşarun nəsu yəvməl qiyamə, xufətən, uratən, qurlə. İnsanlar Allahın qabağında həşr olunacaqlar, paltarsız, ayaqqabısız, lüt olaraq. Bu bizə onu göstərir. Allah Teala kiminsə kimdən seçilməsini istəmir. Hər kəs ağ paltarda, hər kəsin saçı açıq, başı açıq, ayağı yalın. O mövqeydə durarkən, o insanların çoxluğuna bir baxın. Heç kəs maraqlandırmır həqiqətən. Görəcəksiniz, yolda adam nə oldu, yıxıldı, qalıxdı, xəstələndi, oturdu, durdu, dua eləmədi. Hər kəsi düşündürən şey nəfsin. O gün bizə ən böyük səmərlərindən biri ahirət günü Allahın qabağında duran günü xatırlamaqdır, əziz qardaşlarım. Bunu inşallah insan tədəbbürlə, bunun səmərəsini yəni çatmaq üçün çalışmağı ilə əldə edə bilər. Və həmçinin, əziz qardaşlarım, burada söhbəti çox uzatmayaq. Elm əhlinin dediyi faydalardan biri də bilməmiz həmin günün əzəmətini və fəzilətini. Allah Taala hər gün, hər gecə, ilin hər gününü, hər gecəsini, gecənin üçdə biri qalmış göy səmasına inə. Bunu bilirsiniz, Əhl-i Sünnə və Cəman əqidəsidir. Göy səmasına edər və deyər ki, kim bağışlanmaq istəyir, onun günahını bağışlayın. Kim tövbə etmək istəyir, onun tövbəsini qəbul eləyin. Kim məndən istəyi var, onun istəyini verin. Allah Taala gündüz yer səmasına ildə sadəcə Arafa günü inir. Gündüz, başqa günlər emir. Vay o qulun halına ki, bugündən qəflətdə olan. Rəhmənin gündüz olaraq yer səməsinə enib də, mələklərinə çağıraraq deməyi ki, mənim qullarım başları açıq, ayaqları açıq, məndən nə istəyirlər? Sən onun içinə girməsən, özündən başqa heç kəsi qınamaq. Onlar deyəcək, ya Rabbi, sənin rəhmətini istəyirlər. Allah Taala deyəcək, siz şahid olun, onların hamısını mən bağışladım. Hamısını deyərək deyəndə, əziz qardaşlarım, bu həcə Allah üçün eləyənlər nəzərdə tutulur. Peyğəmbər sallallahu aleyhi ve sellem, əziz qardaşlarım, bunu sahabələrinə çox hatırladardı. Ona görə Abdullah ibn Abbas radiyalanhu bir gün öz dövründə gəlir, baxır, deyir ki, xütbə verir, yəni Abdullah ibn Abbas xütbə verir, deyir, vay halına, Allahın göy samasında olan bir vaxtı, Allahı unudub başqasından bir şey istəyənə. Allahı unudub da başqasından bir şey istəyənə. Həmin günün, əziz qardaşlarım, həmçinin mühim olan məsələlərdən biri də sünnədə varid olan, Quran və sünnədə varid olan duaları etməyə həris olmamız. Nəyə görə? Çünki elm əhli deyir ki, sünnədə gələn dualar həm xələldən, naqislikdən münəzzəhdir, təmizdir. Həmçinin də Peyğəmbər s.ə.v. duaları kiçik kəlmələrlə, az kəlmələrlə böyük mənalar verirdi. Əgər bu mümkün deyilsə, onda o zaman hər hansı bir duanı edə bilərsən. Bir şərtlə ki, duanın ədəblərinə riayət etməklə. Bir şərtlə ki, duanın ədəblərinə riayət edəsən. Sonra bir məsələ var, əziz qardaşlarım. Dua edən insan əlini qaldırmalıdır və yaxud qaldırmamalıdır. Və yaxud hansı əfzəldir? Bu məsələdə elm əhli, cümhur alimlər deyir ki, Arafada dua edən insanın əlini qaldırması sünnədir.
Peygamber sallallahu aleyhi ve sellem'den hadis var bu barədə. Usamət ibn Zeyd radiyallahu anhu deyir ki, Arafa günü Peygamber sallallahu aleyhi ve sellem dua edərkən mən Peygamberin tərkindəydim. İkisi bir minikdəydi. Deyir, Peygamber sallallahu aleyhi ve sellem əlini qaldıraraq dua etdi, etdi, o qədər etdi ki, dəvə başını aşağı əydi və dəvəni tutduğu yüyəni düşdü. Və Peygamber sallallahu aleyhi ve sellem o bir əli ilə həmin düşən yüyəni çəkdi, qaldırdı və sonra duasına davam etdi. Bu onu göstərir ki, əziz qardaşlarım, hədisi İmam Nəsai Səhih İsnadla rivayət edib, onu göstərir ki, dua günü, Arafa günü əli qaldıraraq dua etmək ədəblərdəndir. Allah taldan istəyirəm ki, məqbul olan həcc əda etmək bizlərə nəsib eləsin. Amin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Amin. Allah taladan diləyirəm ki, bizləri günahsız doğulan uşaq kimi həcdən öz ailəmizə dönməyi nəsib eləsin. Amin. Allah taladan diləyirəm ki, faydalı elm, faydalı əməl nəsib eləsin. Amin. Qəlbimizdə olan, dininə zidd olan nə varsa onu qəlbimizdən çıxardıb, onun razı qalan şeyləri ilə doldursun. Və əziz qardaşlarım, sizlərə xatırlatmaq istədiyim və yaxud da xatırlatmağa bacardığım bu qədər. Sallallahu səlləmə və barikə alə nəbiyyə Muhammed və alə əlihi səhbi əcməyəm. Bu dərs sizə ixlasla.com saytı tərəfindən təqdim olundu.